Azərbaycan Respublikasının Prezidenti İlham Əliyev aprelin 13-də Ukraynanın Kiyev şəhər dövlət administrasiyasının başçısı Vitali Kliçkonu qəbul edib. Kiyev şəhər dövlət administrasiyasının başçısı Vitali Kliçko ilə bu yaxınlarda Münxendəki görüşünü xatırlayan dövlətimizin başçısı onun Azərbaycana səfərinə maraqlı keçəcəyinə ölkələrimiz, o cümlədən Bakı ilə Kiyev arasında əlaqələrin möhkəmləndirilməsi işinə xidmət edəcəyinə ümidvar olduğunu bildirdi. Əməkdaşlıq və qarşılıqlı təcrübə üçün yaxşı perspektivlərin olduğunu vurğulayan dövlətimizin başçısı İlham Əliyev Vitali Kliçkonun bu səfərinin həmkarları ilə görüşmək, paytaxtımızda gedən inkişaf prosesləri və Bakıda inşa olunan idman obyektləri ilə yaxından tanış olmaq üçün imkan yaratdığını dedi. Azərbaycana səfərindən böyük məmnunluq hissi keçirdiyini bildirən Kiyev şəhər dövlət administrasiyasının başçısı Vitali Kliçko Bakıda uzun müddət olmadığını və paytaxtımızın gözəlliyinin onda dərin təəssürat yaratdığını vurguladı. O, bu səfəri ilə bağlı ölkələrimiz eləcə də Bakı ilə Kiyev arasında əməkdaşlığın genişləndirilməsi baxımından böyük hazırlıq işlərinin görüldüyünü dedi. Sonra Vitali Kliçko dünya şöhrətli boksçu Məhəmməd Əliyə həsr olunan üzərində Məhəmməd Əlinin şəxsi avtoqrafı olan məhdud nəşrli kitab albomun bir nüsxəsini hədiyyə olaraq Prezident İlham Əliyevə təqdim etdi. Qeyd edək ki, dövlətimizin başçısına təqdim olunan bu kitab albom məhdud nəşrin 16-cı nüsxəsidir.